Bunların hazırlanmış her birinin genetik profili 11.000, 12.000 bizde olan numunelerle araştırılacak, müqayisə edilecek ve aydın olacak ki bu onların hansına aid. So we will compare that samples with the relative samples and we will 7000 profiles. Missing persons from their relatives. İnşallah akrabaları da bulundu. And they will be used against those profiles and easily will be identified these persons. Onların hansı birinin itkin düşmüş şəxslərin artıq 30 il keçibdir də. Hansı birinin yaxın olan adamları bugün həyatda yoxdursa, rəhmətə gediblərsə, onda hüquq mühafizə orqanlarının məhkəmənin qərarı ilə onların yaxın adamı, xüsusilə də atası, qardaşı, əmisi, oğlu, kişi cinsinə məxsus, qəbirdən ekshumasiya çıxarılacaq, onlardan genetik material götürüləcək və qoyulacaq yerinə və araşdırılacaq. If there are no close relative for those who we will try to. Və bütün bu müayinələrin aparılması üçün, sona çatdırılması üçün 3 gün, 5 gün, 1 ay kifayət deyil. Biraz kifayət qədər vaxt deyil. Və tələsməyə də dəyməz. We are not in hurry, it will be in short time, it will take. Aşkar edilmiş bütün sümük qalıqları, skeletlər bizdə ayrıca bir şöbədə, ikinci məhkəmə kriminalistik təzə açılmış şöbəmizdə xüsusi depolar var, yaratmışıq və orada saxlanılacaq. Bütün fiziki parametreleri hamısı qorunmaq şərti ilə riayət etmək şərti. So we will keep the and we will keep their profile in this special. İdentifikasiyada başa çatandan sonra, genetik müayinələrdən sonra, araşdırmalar başa çatandan sonra əsir və itkin düşmüş və girov götürülmüş vətəndaşlarla iş üzrə dövlət komissiyası var. Onların məsləhəti ilə təqdim olunacaq adamlarına və yaxud da dövlət rəhbərlik tərəfindən necə məsləhət bilinərsə o tədbirlər də həyata keçiriləcək.